Bugün siz tahsil naziri vazifesine təyin olunursunuz. Size çok büyük etimad gösterilir. Bu etimadı siz öz işinizle doğrultmalısınız. Siz gençsiniz, sizin təyinatınız eyni zamanda gençlere gösterilen etimadın növbəti təzahürüdür. Bildiğiniz kimi ülkemizde gençleşme siyaseti aparılır. Gençler çok önemli vazifelere təyin edilir ve hal-hazırda ülkemizde idare etme sahasında hesab edirəm ki çok müsbət təcrübə elde edilip yaşlı neslin təcrübəsi ve genç neslin müasirliyi, novatorluğu sintez şeklinde ülkemizin uğurlu inkişafına xidmət göstərir. Genç olmağınıza bakmayarak sizin təhsil sahəsində təcrübəniz var. Təhsil Nazirliyində müxtəlif vəzifələrdə işləmişsiniz. Bugünə qədər Təhsil İnstitutunun direktoru vəzifəsində işləyirsiniz. Ona görə təhsil qarşısında duran problemlərlə bağlı sizin əminəm ki geniş fikriniz var, geniş məlumatınız var. Və təhsil sahəsində bugünə qədər aparılan islahatlar daha da dərinləşməlidir. Təhsil ölkəmizin ümumi inkişafına uyğun şəkildə inkişaf etməlidir və ən müasir tələblərə cavab verməlidir. Son illərdə bu sahədə çox böyük işlər görülüb. Təhsil sahəsi daim diqqət mərkəzindədir. Bu da təbiidir, çünki hər bir ölkənin bugünü və gələcəyi təhsillə bilavasitə bağlıdır. İnkişaf etmiş ölkələrin təcrübəsi onu göstərir ki, o ölkələr inkişaf edir ki, orada təhsilin səviyyəsi yüksəkdir və təhsilin səviyyəsi eyni zamanda elmi-texniki tərəqqini də böyük dərəcədə şərtləndirir. İnkişaf etmiş ölkələrin təcrübəsinə baxdıqda görürük ki, onları inkişaf etmiş ölkələr edən təbii resurslar yox, məhz bilik, savad, təhsil, elmin inkişafı edibdir. Ona görə artıq 17 ildir ki, mənim təşəbbüsümlə Azərbaycanda qara qızılı insan kapitalına çevirmə prinsipi əsasında islahatlar aparılır və bu illər ərzində tamamilə yeni bir gənc, müasir nəsil yetişibilir. Və gənclər bugün bütün sahələrdə özlərini göstərirlər. Onların fəallığı, onların bilikləri, müasir texnologiyalara marağı ölkəmizi gücləndirir. Və bizim sərhədlərimizi də, xalqımızın əmin amanlığını da gənclər qoruyur səngərdə, düşmənlə üz-üzə olan döyüş məntəqələrində və ləyaqətlə qoruyur. İslahatlar dərinləşməlidir. Təhsildə deyə bilərəm ki, son illər ərzində təhsilin maddi-texniki bazasının böyük dərəcədə yeniləşməsi artıq həll olunub. 3500-dən çox məktəb ya yenidən sıfırdan tikilib ya da ki, əsaslı təmir edilib. Ali məktəblərin mütləq əksəriyyəti müasir standartlara cavab verir. Yeni binalar, korpuslar tikilib, yeni ali məktəblər yaradılmışdır Azərbaycanda. Ona görə bu sahədə hesab edirəm ki, işlərin böyük hissəsi görülüb. Ancaq həllini gözləyən məsələlər də həyatda həllini tapmalıdır və burada vaxt itirmək olmaz. Xüsusilə dağ və ucqar kəndlərdə modul tipli məktəblərin tikintisi yaxın 2 il ərzində bu layihədə başa çatmalıdır. İndi bir çox ucqar kəndlərdə bu layihə icra edilir və kənd sakinləri də, uşaqlar da bundan çox razıdırlar. Ona görə dövlət büdcəsi xətti ilə bu proqram icra edilir və bunun tamamlanması, yenə də deyirəm, 2021-2022-ci ildə başa çatmalıdır. Bununla paralel olaraq təhsilin keyfiyyəti artmalıdır və artır. Bunu
müxtəlif reytinglər göstərir. Və əlbəttə burada əsas məsələlərdən biri müəllimlərin peşəkarlığıdır. Çünki təhsilin səviyyəsi müəllimlərin peşəkarlığından asılıdır. Müəllimlər uşaqları necə öyrədirlərsə, uşaqlar da buna uyğun şəkildə biliklər əldə edirlər. Ona görə son illərdə müəllim peşəsinə Azərbaycanda ənənəvi hörməti bərpa etmək üçün çox böyük işlər görülüb və dövlət xətti ilə həyata keçirilən xərclər bu sahədə xüsusi rol oynayıb. 2015-18-ci illərdə yeni bir yanaşma tətbiq olunmuşdur. Müəllimlərin diaqnostik qiymətləndirilməsi keçirilmişdir və bu diaqnostik qiymətləndirmədən uğurla keçmiş müəllimlərin əmək haqları orta hesabla 2 dəfə artırılmışdır. Əlbəttə ki, bu müəllimlər üçün əlavə bir stimul idi. Eyni zamanda müəllim peşəsini seçənlərin də sayı buna uyğun şəkildə artdı. Və bu da məni çox sevindirir. Çünki bir neçə il bundan əvvəl müəllim olmaq istəyənlərin sayı kifayət qədər az idi. Ancaq son bir neçə ildə müəllim peşəsinə olan maraq artır ildən ilə. Çünki müəllimlər indi daha yaxşı maaş alırlar. Onların cəmiyyətdəki hörməti yüksək səviyyədədir. Onlar indi gözəl, təmir edilmiş, yenidən tikilmiş məktəblərdə, ali məktəblərdə çalışırlar. Və mən hər il tədris ilinin ərəfəsində yeni tikilmiş və təmir edilmiş məktəblərə baş çəkirəm və bilik günündə də hər il uşaqlarla, müəllimlərlə görüşürəm və başqa fikirlərdən əlavə qeyd edirəm ki, məktəb eyni zamanda müəllimin iş yeridir. Və bugün bu sahədə görülmüş işlər əlbəttə ki, müəllimləri həvəsləndirir. Ona görə təhsilin səviyyəsinin artırılması istiqamətində əlavə addımlar atılmalıdır. Təbii ki, dünyada gedən müsbət tendensiyalara daim fikir verilməlidir. İnkişaf etmiş ölkələrdə aparılan islahatlar dərindən təhlil edilməlidir və onların bizə uyğun olan hissəsi Azərbaycanda tətbiq edilməlidir. Bir neçə il bundan əvvəl mənim təşəbbüsümlə Azərbaycan gənclərini xaricdə təhsil almaq üçün xüsusi proqram qəbul edilmişdir və bu proqram çərçivəsində minlərlə Azərbaycan gənci dövlət vəsaiti hesabına xarici ölkələrin aparıcı ali məktəblərinə ezam edilmişdir. Onlardan biri də sizsiniz və siz bu proqramla əhatə olunmuşsunuz. Və bu proqramı biz bildiyiniz kimi Dövlət Neft Fondunun xətti ilə həyata keçirdik və bu da rəmzi xarakter daşıyırdı. Biz bu proqramı dövlət büdcəsi hesabına həyata keçirə bilərdik. Ancaq mən məhz bunun Neft Fondunun xətti ilə keçirilməsinə qərar verəndə qeyd etmək istəyirdim ki, bu strateji əhəmiyyət daşıyır. Çünki bugünə qədər Dövlət Neft Fondunun xətti ilə həyata keçirilən layihələr strateji əhəmiyyətli layihələrdir. Onların arasında ilk növbədə məcburi köçkünlərin yaşayış səviyyəsinin yaxşılaşdırılması layihələridir. Böyük infrastruktur layihələrin icrası məhz bu xətlə icra edilib və bu proqram. Ona görə bu proqram qəbul olunanda həm bu məsələ öz əksini tapdı. Eyni zamanda mənim yadımdadır, o vaxt bəzi hökumət üzvləri təklif edirdilər ki, bir halda ki, biz gəncləri dövlət hesabına xaricdə oxuddururuq, onlar qarşısında şərt qoyulmalıdır ki, onlar mütləq təhsili başa vurandan sonra ölkəyə qayıtsınlar və məcburi qaydada ölkəmizdə 5 il ya 10 il işləsinlər. Mən buna müsbət yanaşmadım. O vaxt yadımdadır, mən dedim ki, biz bu işi görürük ki, gənc kadrlardan ibarət intellektual potensial yaradaq. Ölkəmiz üçün, xalqımız üçün
Biz bunu edirik ki, bizim gənclərimiz dünyanın aparıcı ali məktəblərində oxusunlar. Biz necə onları məcbur edə bilərik? Necə onların qarşısında şər qoya bilərik? Biz Azərbaycanda elə bir şərait yaratmalıyıq ki, onlar özləri qayıtsınlar. Çünki Azərbaycan vətəndaşları, onların mütləq əksəriyyəti öz vətəninə, torpağına bağlı olan insanlardır. Ona görə, bax, siz də bunun şahidisiniz, o vaxt heç bir şərt qoyulmadan gəncləri biz xaricdə oxutdurduq, ezam etdik. Və hətta demişdim ki, onların bəziləri ölkəmizə qayıtmasa belə, yenə də onlar Azərbaycan torpağının evladlarıdır və istənilən ölkədə onların, əgər yaşaması onları qane edirsə, onlar orada da Azərbaycanla öz əlaqələrini kəsməyəcəklər və bugün dünyada artıq mövcud olan və fəallaşan Azərbaycan icmaları ölkəmizə də dəstəkdir. Biz də onları dəstəkləyirik və dəfələrlə demişəm ki, bütün Azərbaycan vətəndaşları, xaricdə yaşayan azərbaycanlılar bilirlər ki, onların arxasında güclü Azərbaycan dövləti dayanır. Ona görə bu müsbət təcrübə öz bəhrəsini verdi və siz bu proqram xətti ilə xaricdə təhsil almış insan kimi bunu görürsünüz. Siz qayıtdınız, burada çalışdınız, gənc olmağınıza baxmayaraq sizə böyük vəzifələr etibar edilmişdir və bugün siz nazir vəzifəsində təyin edilirsiniz. Bununla paralel olaraq o vaxt növbəti bir təşəbbüs irəli sürüldü. Aparıcı xarici ali məktəblərin Azərbaycandakı filiallarının yaradılması məsələsi gündəliyə salınmışdır və qısa müddət ərzində artıq 3 xarici filial Azərbaycanda fəaliyyət göstərir və hesab edirəm ki, onların sayı daha da çox ola bilər və bu məsələlərlə siz bilavasitə məşğul olacaqsınız. Bir məsələni də qeyd etmək istərdim. Bizim təhsilimizin ümumi səviyyəsi təbii ki, qalxmalıdır. Və nə qədər çox təhsilli insan olarsa, o qədər də çox ölkəmizin intellektual potensialı qalxacaqdır. Bununla paralel olaraq bizim təhsil sistemimiz ölkəmizin ümumi iqtisadi və sənaye inkişafı ilə uzlaşmalıdır. Ona görə xüsusilə ali məktəblərə qəbul mərhələsində bütün bu məsələlər dərindən təhlil edilməlidir. Bizə nə qədər hansı sahə üzrə mütəxəssis lazımdır? Nə qədər humanitar sahədə fəaliyyət göstərəcək mütəxəssis lazımdır? Nə qədər texniki peşələr sahibləri lazımdır? Ona görə bütün bunları siz mütləq adiyyəti dövlət qurumları ilə birlikdə həll etməlisiniz. Bizim iqtisadi və sənaye inkişafımız planlı şəkildə həyata keçirilir. Həm dövlət siyasəti aparılır, eyni zamanda dövlətin böyük dəstəyi ilə və yaradılmış şərait nəticəsində özəl sektor böyük investisiyalar qoyur və hansı sahələrə bu sərmayə qoyulur, bunu da hər kəs bilir və hansı peşələr bizə bundan sonra lazım olacaq, bunu da biz bilirik. Ona görə bizim təhsilimizin əsas istiqamətləri ölkəmizin sənaye və iqtisadi inkişafı ilə tam bağlı olmalıdır. Və bir də demək istəyirəm ki, adiyyəti qurumlarla siz bu işləri gərək düzgün təhlil edib konkret təkliflər verəsiniz. Digər vacib məsələ, hesab edirəm ki, vaxt gəlib çatıb ki, bu məsələ ilə biz daha fəal məşğul olaq. Bu da 4-cü sənaye inqilabının mövcudluğu ilə bağlıdır. Dünyada gedən rəqəmsallaşma tendensiyaları ilə bağlıdır və rəqəmsallaşma və müasir texnologiyaların geniş yayılması və tətbiq edilməsi bəzi peşələri lazımsız edir və artıq bu peşələrin siyahısı var ki, bu peşələr artıq aradan qalxır və olmayacaq. Ona görə buna da daim fikir verməlisiniz. O peşələr ki,
bir 5 ildən sonra olmayacaq bu peşələr üzrə mütəxəssislərin hazırlanmasına ehtiyacı yoxdur. Amma bununla paralel olaraq yeni peşələr ortaya çıxacaq. Hansılar ki bugün yoxdur. Amma hansılar ki ehtimal edilir ki bu peşələr olacaqdır. Və bu peşələr üzrə bizdə mütəxəssislər hazırlanmalıdır. Və eyni zamanda bəzi peşələrin aradan qaldırılması bizim üçün başqa bir problem yarada bilər. Çünki Azərbaycan demoqrafik baxımdan inkişaf edən ölkədir. Bizim əhalimiz artır və peşələrin aradan qaldırılması nəticəsində işsizlik qalxa bilər. Və aradan qalxacaq peşələr o qədər böyük peşəkarlıq və kvalifikasiya tələb etməyən peşələrdir. Amma yeni yaradılacaq peşələr böyük bilik, savad və müasir texnologiyalar tələb edəcək. Ona görə bütün bunları biz indi düzgün planlaşdırmasaq, onda biz böyük problemlərlə üzləşəcəyik. Biz imkan verə bilmərik ki, Azərbaycanda işsizlik sürətlə artsın. Baxmayaraq ki, pandemiya şəraitində bütün ölkələrdə işsizlik artır. Ancaq biz elə etməliyik ki, Azərbaycanda vətəndaşlar işlə təmin edilsin. Ona görə bu xüsusi əhmiyyət daşıyan məsələyə Təhsil Nazirliyi adiyyəti qurumlarla birlikdə mütləq böyük fikir verməlidir, konkret təkliflər hazırlayıb təqdim etməlidir və cəmiyyətdə artıq bu məsələ ilə bağlı maarifləndirmə aparılmalıdır. Artıq müxtəlif tədbirlər keçirilməlidir, diskussiyalar, müzakirələr, vətəndaşlara bu haqda məlumat verilməlidir ki, onlar özlərini və yaxud da ki, öz evladlarını yeni dövrə uyğun şəkildə hazırlayıb onlara düzgün tövsiyələr versin. Peşə təhsili xüsusi əhmiyyət daşıyan məsələdir, xüsusilə indiki şəraitdə və bugün Azərbaycanda yaradılan yeni peşə məktəbləri əlbəttə ki, Sovet vaxtında mövcud olan peşə məktəblərindən böyük dərəcədə fərqlənir. O vaxt, Sovet vaxtında daha çox orta məktəbdə böyük nəticələr əldə edə bilməyən uşaqlar 8-ci sinifdən peşə məktəblərinə üz tuturdular və bu adi bir praktika idi. Bugün isə peşə məktəbləri çox böyük hörmətə layiq olan məktəblər olmalıdır. Və son illərdə bəzi xarici tərəfdaşlarla bir neçə peşə məktəbi Azərbaycanda açılıbdır və bu peşə məktəblərinə də orta məktəbdə yaxşı oxuyan uşaqlar da üz tutur və bunu da həvəsləndirmək lazımdır. Çünki bizə peşəkar kadrlar lazımdır. Bugün ölkəmiz elə sürətlə inkişaf edir ki, kadr hazırlığı ölkəmizin sənaye iqtisadi inkişafına uyğun inkişaf edə bilmir. Və bunun nəticəsində bizim son illər ərzində yaradılmış bir çox müasir müəssisələrdə xarici mütəxəssislər bütün rəhbər orqanlarında təmsil olunur. Mən buna normal baxıram, burada problem görmürəm, bu bütün dünyada belədir. Və bu peşəkar kadrların miqrasiyası təbii prosesdir. Amma mən çox istərdim ki, bizim kadrlarımız da yetişsin və həm Azərbaycanda, həm başqa ölkələrdə azərbaycanlı kadrlar yüksək vəzifələrdə işləsin. Ona görə peşə məktəblərinin bu sahədə çox böyük əhəmiyyəti var. Əlbəttə ki, burada da ilk növbədə ümumi inkişaf meyilləri nəzərə alınmalıdır. Hansı peşələr bizə nə vaxt lazım olacaq? Bugün, məsəl üçün, ölkəmizdə kənd təsərrüfatının inkişaf sürəti çox yüksəkdir və bilirəm ki, bu sahəyə maraq artır. Ona görə bu sahə üzrə peşə məktəbləri olmalıdır. Turizm, menecment sahələri üzrə texniki, deməli, peşələrin müasir standartlara cavab verməsi üçün addımlar atılmalıdır. Ona görə peşə məktəblərinin gələcək inkişafı daim diqqət mərkəzində olmalıdır və
Bir neçə ölkədən ilkin təkliflər də irəli sürüldü və artıq bizim təcrübəmiz var. Adətən biz bunu bu formada edirik ki, məsəl üçün Azərbaycan tərəfi bütün texniki məsələləri və maliyyə məsələlərini öz üzərinə götürür. Xarici tərəfdaş isə sadəcə olaraq tədris proqramları və texnologiyalar və müasir standartları ölkəmizə idxal edir. Əlbəttə ki, gənclərin tərbiyə edilməsi ilə əlaqədar Təhsil Nazirliyinin çox böyük funksiyaları vardır. Gənclərin tərbiyə edilməsi əlbəttə ki, ilk növbədə ailələrdə baş verir və mən çox şadam ki, Azərbaycan cəmiyyəti əsrlər boyu ailə dəyərlərini qoruyub saxlaya bildi və ailədə verilən tərbiyə xalqımızın gələcəyini də təmin edəcəkdir. Ancaq bununla paralel olaraq bizim həm orta, həm ali məktəblərdə tərbiyə işinə də yüksək böyük diqqət verilməlidir. Bizim gənclərimiz milli ruhda tərbiyə olunmalıdır. Vətənpərvərlik ruhunda tərbiyə olunmalıdır. Vətənə bağlı olmalıdırlar, vətəni sevməlidirlər. Xüsusilə bugün hər bir vətənpərvər Azərbaycan vətəndaşı öz vətəni ilə fəxr edə bilər. Azərbaycan bugün istənilən sahədə böyük uğurlar əldə edir. Ona görə gənclərin vətənpərvərlik ruhunda tərbiyə edilməsi xüsusi əhəmiyyət daşıyır. Çünki siz deyir ki, bugün bəzi hallarda bəzi xarici dairələr gənclərimizin beyinlərini zəhərləmək istəyirlər. Onlara, xalqımıza yad olan dəyərləri aşılamaq istəyirlər. Buna qətiyyən yol vermək olmaz. Azərbaycan gənci Azərbaycan dəyərləri əsasında tərbiyə almalıdır. Ənənəvi dəyərlər üzərində tərbiyə almalıdır və vətənə bağlı olmalıdır. Azərbaycan dəyərlərini hər şeydən üstün tutmalıdır. Öz tarixini, ədəbiyyatını, ana dilini mükəmməl bilməlidir. Fəxr etməlidir ki, Azərbaycan vətəndaşıdır. Ona görə bu məsələyə çox böyük diqqət verilməlidir. Mən prinsip etibarilə gənclərimizin vətənpərvərlik ruhunda tərbiyə olunması ilə əlaqədar gedən prosesləri müsbət qiymətləndirirəm. Mən görürəm ki, yeni müasir nəsil yetişir. Müstəqillik dövründə doğulmuş və ya formalaşmış nəsil yetişir. Müasir vətənpərvər mənəvi cəhətdən sağlam yeni nəsil ölkəmizin gələcəyini həll edəcək, müəyyən edəcək. Onlardan ölkəmizin müstəqilliyi, firavanlığı asılı olacaq. Onlar bizim qədər milli maraqları müdafiə etməlidir, heç nəyə baxmadan. Heç bir təzyiqə, hədə qorxuya, əsassız ittihamlara baxmayaraq vətən məhəbbəti və milli dəyərlər hər şeydən üstün olmalıdır onlar üçün. Amma buna nail olmaq üçün onlar milli ruhda tərbiyə almalıdır. Əgər qloballaşma adı ilə bizə yad olan və faktiki olaraq manqurtlaşma, eyniləşmə siyasəti idxal ediləcəksə, onda bizim gənclərimiz gələcəkdə ölkəmizin maraqlarını qoruya bilməyəcəkdir. Bu təkcə Təhsil Nazirliyinin vəzifəsi deyil. İlk növbədə ailələrdə, məktəbdə, uşaq bağçasında, ali məktəbdə, orduda və cəmiyyətdə bu prinsiplər üstünlük təşkil etməlidir. Mən bir də demək istəyirəm ki, sizə bugün böyük etimad göstərilir. Siz öz işinizlə bu etimadı doğrultmalısınız. Sizi təbrik edirəm və uğurlar arzulayıram. Möhtərəm cənab prezident, mən ilk növbədə sizə öz təşəkkürümü bildirmək istəyirəm. Həqiqətən də bu böyük etimaddır və eyni zamanda da böyük məsuliyyətdir. Və sizin qeyd etdiyiniz kimi, sizin rəhbərliyiniz ilə son dövrdə təhsil sahəsində həqiqətən də müsbət dəyişikliklər baş verməkdədir. Və bu dəyişikliklər istər şagirdlərin nailiyyətlərində, istər bizim beynəlxalq reytinqlərdə öz əksini tapıb. Ən sevindirici hal ondan ibarətdir ki, bir çox dəyişənlər, bir çox indikatorlar
Təhsil Nazirliyi və yaxud Azərbaycan hökuməti tərəfindən deyil, üçüncü belə deyək, nüfuzlu beynəlxalq təşkilatlar və yaxud beynəlxalq olimpiadalarda şagirdlərimizin nailiyyətləri əsasında müşahidə edilir. Sizin də qeyd etdiyiniz kimi təhsil sahəsi hal-hazırda bir çox belə deyək, uğurlar əldə etmişdir. Siz bu uğurların bir qismini sadaladınız. O cümlədən də mən qeyd etmək istəyərdim ki, təbii ki, bu vektorun, yəni bu müsbət istiqamətin davamlılığını təmin etmək qarşıda duran ən vacib məqsədlərimizdəndir. Eyni zamanda siz dövlət proqramını qeyd etdiniz. Mən fürsətdən istifadə edib bir vətəndaş kimi ilk növbədə öz minnətdarlığımı istəyərdim sizə bildirim. Çünki bu proqram həm mənim, həm də minlərlə Azərbaycan gəncinin düşünürəm həyatını dəyişən bir proqramdır və sizin bu təşəbbüsünüz həqiqi mənada bir çox insanın həyatını yaxşıya doğru dəyişmişdir. Çünki siz də qeyd etdiniz ki, proqram Azərbaycan vətəndaşdan, yəni xarici oxumağa gedəndə hər hansı bir demək olar öhdəliyi tələb etmirdi. Bu daha çox mənəvi öhdəliyi idi, nəinki maddi və ya hansısa hüquqi. Və düşünürəm ki, hal-hazırda əksər demək olar proqram məzunlarının böyük əksəriyyəti Azərbaycandadır və həmin belə deyək, investisiyanı geri qaytarmaq vaxtıdır və yaxud bunun belə deyək, davamlı olaraq etmək hər bir proqram məzununun mənəvi borcudur. Sadaladığınız istiqamətlər üzrə təbii ki, müvafiq işlərin görülməsi qarşıda duran məsələdir. Təhsilin keyfiyyətinin artırılması və hər bir Azərbaycan vətəndaşının keyfiyyətli təhsilinə əhatə edilməsi, o cümlədən də dövlət vəsaitinin təhsilə ayrılan investisiyanın səmərəli istifadə edilməsi, düşünürəm ki, təhsildə qısa zamanda uğurların davamını gətirməyə imkan verər. Bu mənada bir daha sizə öz dərin minnətdarlığımı bildirirəm və qarşıda belə deyək, olan vəzifələrin həlli üçün əlimdən gələni edəcəyimə söz verirəm. Minnətdaram, təşəkkür edirəm sizə. Sağ olun, sizə uğurlar arzulayıram.